Ya həqiqətən oğurluq başa alıb gedir. Yəni şokdayam da, inanın Allaha ki, şokdayam. Kartımda axırıncı 200 manat olan pul var idi. Və Leo Bankın belə oğurluqlarda çox adı keçdiyi üçün həmişə kartımı blokda saxlayırdım. Kartı blokda saxlayırdım. Sadəcə onu pul yığmaq üçün istifadə edirdim ora. Və hal-hazırda işləyən bir də baxıram ki, kartım blokda olub, mənim 200 manat pulum balansından çıxıb. Zəng vurmuşam banka, səyahətlər yazılıb, şəkillə qoyacağım. Zəng vurmuşam banka, deyir ki, biz heç nə edə bilmərik, bizim əlimizdə heç nə gəlmir. Yəqin ki, kimsə sizin kartınızdan oğurluq edib, hansı xarici şirkətdə sizin kartınızdan oğurluq edib, nə edib. Bəs bu kartı bloka atmağı ora niyə qoyursunuz? Əgər siz bunu qoruyub saxlaya bilmirsiniz, sizin bir məxfiliyiniz yoxdursa, bu qədər asandırsa buradan pul çıxartmaq, siz o bloklamanı ora niyə qoyursunuz? Və yaxud da ki, siz oradakı olan pulu saxlaya bilmirsiniz, siz necə bu qədər böyük bir bank olursunuz? Yəni, bu həqiqətən oğurluqdur. %100% əminəm ki, pulu elə bankın özü götürüb və indi də deyirlər ki, biz bunu qaytara bilmərik.